Bu sənsən. Bu da universitet həyatında qarşılaşacağın 4 tip qız. İlk günlər hamı özünü lazımsız pozitiv aparır. Amma sən onlar kimi deyilsən. Bilirəm, səhər tezdən universitetə durub gəlməyə çox da həvəsli deyilsən. Amma bəlkə də həmin gün nəsə bir səbəb qazandı. Hə, onu deyirəm. Artıq universitet daha maraqlı gəlir sənə. İlk dəfədən hədəfi vurduğu düşünürsən. Amma bəlkə də yanılırsan. Get dostum, get. Sahibin çağırır. Yenə nəsə deyib durduq yerə qanı bu qaraldacaq. Sən məni niyə qısqanmırsan? Bilirsən, sizə hələ iki tənəfüslü sevgilisiniz. Bu qədər pis olma. Hər ayrılıq da bir təcrübədir. Əsas odur arxana baxma. Üzr istəyirəm. Yenə o gülümsəmə. Deyəsən, üzvə gülən hər qızdan xoşun gəlir. Bilirsən də, səhv ondaydı. Mənim səhvim idi. Mal. Amma çox qəribədir ki, qızla sənin xasiyyətlərin tutur. Hətta hərdən bu qədər qəşəng qızın səninlə niyə danışdığını düşünürsən. Bəs evə necə qayıdacağını düşünmüsənmi? Gözü, gözü, gözü! Mənə qayıb yazma gəlirəm. Yaxşı. Bu qızın üzünü kimsə görüb görəsən. Həmişə başı aşağı gəzir. Sanki yerdə qəpiyini axtarır. Bəlkə də axtardığın qız odur. Həm də sinif qomla sevgili olmağın hansı tərəfi pis ola bilər ki? Elə mə görən olar. İşlə eşqi qarışdırmaq istəmir, başa düşdüm. Day, bu qədər də yoxdur. Bəlkə sənlik deyir bu işlər. Biraz da dərs oxuyasan. Nə olub, qanın niyə qaradır? Bir dəqiqə, bu qız həmişə sənin ətrafında olub. Amma sən ona heç vaxt fikir verməmsən. Halbuki sizin əyləncə anlayışlarınız eynidir. O danışanda sən ona qulaq asmaq istəyirsən. Hətta demək olar ki, o sənin qız versiyasıdır. Yox, yox, o mənada demədim. Cavabı bilirsən onsuz da. Demə ona... Bəlkə sevgili olar. Adam dostu ilə sevgili olar. Gən onda Faiq ilə də sevgili oldu, hə? Sən həqiqətən də malsın. Faiqin nömrəsi var səndə, yoxsa verim? Fatality.